Məmməd Bağırla mən uşaqlıq dostu olmuşam. Biz hələ Maşdağıda oxuyanda 65-ci ildə. Onlar, o da gəlib gedirdi ora. Yəni demək istəyirəm ki, uşaqlıq dostu. Bir gün zəng elədi mənə ki, Mir Nazim, ölümitim dünyasıdır. Gəl bir iki dən şey yazaq. Sənin də mənlə çəkilişin olsun. Dedim, nə olur? Mən hazır. Dedi, Firuz, sən mən uşaqlıq dostu olmuşuq. O qədər bu zonada sonra biz 68, 67, 69 bu illərdə hələ oturub hələ özümüz üçün məşq edirdik orada. Ya mənim müəllimimlə məşq edirdik. Dedi, qoy səninlə də bir xatirəm olsun. Space televiziyasından mənə deyiblər, o vaxt gecə bir dənə veriliş gedirdi o. Gedək çalaq oxuyur, dedim gedək. Bir gəldik biz bunlara, onun Semaşqan yanında idi evi. Bir evi də orada idi. Məmməd Bağırın evləri çox olub, biri də orada idi. Gəldik, baxdıq, gördük. Bir dənə plov pişirib bu. Plov yayılıb məhəlləyə. Qeytirdi ki, mənim evimdə hər musiqiçi çölə yimib. Biz uşaqlıq dostuyuk. Bəs yiyək gedək çalıb oxumağa. Yaxşı. Oradan çıxdıq, gəldik İspesə. Mənim də kamançamın simləri o qədər yuxarıdır ki, qolu biraz oynamışdı, vaxt yoxdu dəyişməyə. Barmağı qoyursan, kesir etsin barmağı. Nəsə, o lent yazıları durur qalır indi də. İki dənə lent yazısı var onun. Çox gözəl də oxuyub. Hə, oxumamışdan qabaq qeydirdi ki, mən içki içən döyürəm. Amma boğazım qızışmaq üçün mən 50 qram konyak içməliyəm ki, boğazım qızışsın. Hələ də oldu. Allah and olsun, nə gözəl oxudu. Nə qədər qəzəllər dedi bu. Veriliş getdi televizora. Saat bilmirəm, 1-di, 2-di gecə. Gördüm, Məmməd Bağır zəng elədi mənə. Və sən ala bağışda ürəyimi səninlə boşaltmaq istəyirəm. Bu əl çəkmir, ey mənlə. Adın Demir. Əl çəkmir mənlə. Nə qədər insana paxıllıq eləmək olar. Adı, mən də sənin əli öz yerinəm də. Belə-belə deyirdi. Bəlkə bir beşəycən, 3 saat danışdı. Qeytirdi ki, paxıllıq eləyir ki, o öz mahnılarını oxuyur. Mən də öz mahnılarımı oxuyuram. İndi tut gəlsin də.